çərpərəngim şahiddir. Sənin səmalarında tanrı yoxdur məni sevmək üçün. Gözləmək üçün çox səbəbimiz vardı. Uzun yollara çıxan qatarlar, şəhərin külək əsməyən yerinə gedən taksilər, gəlməyən adamlar. Gəlməyən adamlar üçün gözləməliydik. Sən sonuncu adam idin. Dözmək üçün çox səbəbimiz vardı. İslamçılar, katoliklər, pravoslavlar, musəvilər, bir də ateistlər üçün dözməliydik. Birlikdə dünyanı dəyişdirə bilərdik başını itirmiş adamlar üçün. Bəlkə başımızı gülləyə sıxıb anamızı qucaqlayırmış kimi qucaqlamalıydıq. Azadlıq meydanında adama bir siqaret yandırmalıydıq. Yenə bizim üçün özünü oda atmalıydı siqaret. Gülüb keçməliydik. İnsanların ən uzaq ulduza ayaq basmaq istəyinə. Sən sonuncu adam idin. Getməməliydin. Çərpələngim şahiddir. Sənin səmalarında tanrı yoxdur məni sevmək üçün. Elə mənim də. Və sən də məni sevəcək biri deyirsən. Azad edəcək birisən. Qayıt.